Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan əskərinin yaralanmasına cavab gecikməyib. Oxu24.com haber verir ki, Trendin elde ettiği məlumata görə, Qəzəb əməliyyatı nəticəsində qanunsuz hərbi birləşmələrinin 500-ü məhv edilib. Bəzi məlumatlara görə, qanunsuz hərbi birləşmələr tərəfindən yeni təxribatlara hazırlıqlar gedir. Qeyd edək ki, iyunun 27-ci saat 20.05-də Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələr tərəfindən ordumuzun Ağdam rayonunun Qalayçılar kəndi istiqamətində yerləşən mövqeyləri atıcı silahlardan atəşə tutulub. Atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Bəkirov Əli Şükürovlu yaralanıb. Yaralı hərbi qulluqçumuz dərhal hərbi tibbi müəssisəsinə təxliyə edilib. Həyatı üçün təhlükə yoxdur. Bölmələrimizin tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülür.